Xəbər verdiyimiz kimi Prezident İlham Əliyevin sərəncamı ilə Şahin Bağırov Dövlət Gömrük Komitəsinin sədri təyin edilib. Şahin Bağırovun dosyası haqqında məlumat olduqca maraqlıdır. Belə ki, Bağırov Şahin 65-ci ildə Bakıda anadan olub. 86-cı ildə Voronej Dövlət Universitetinin İqtisadiyyat Fakültəsini bitirib, ikinci təhsil kimi 2003-cü ildə Rusiya Gömrük Akademiyasının Gömrük İşinin Təşkili Fakültəsindən məzun olub. 2004-cü ildə həmin akademiyanın aspiranturasını bitirərək İqtisad Elmləri namizədi dərəcəsinə yiyələnib. Əmək fəaliyyətinə təyinat əsasında Azərbaycan Respublikasında Aqrar Sənaye Kompleksi sistemində ixtisasına uyğun olaraq fəaliyyətə başlayıb. 92-ci ildən gömrük sistemində inspektor vəzifəsində fəaliyyətə başlayıb, gömrük sistemində müxtəlif vəzifələrdə çalışıb və Dövlət Gömrük Komitəsi sədrinin müavini vəzifəsinə qədər yüksəlib. 2019-22-ci illərdə Vergilər Nazirliyi və İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri dövlət xidmətində çalışıb. 2014-cü ildə gömrük xidməti general leytenant rütbəsi verilib. 2022-ci il iyulun 18-də Azərbaycan Prezidentinin müvafiq sərəncamı ilə Dövlət Gömrük Komitəsi sədrinin birinci müavini təyin edilib. Ailəlidir, iki övladı var.